Metro xəritəsindən hər kəsə salamlar dostlar. Xəritəmiz artıq hazırlanıb bitmək üzrədir. Burada Qarabağ Azərbaycandır yazımız da var. Və buranı demişdim ki, yorumlara öz oyuncularınızın adını yazın. Və videoma hər 100 bəyəni gəldikcə o oyuncunun adını yazacağım. Və ayrıca bunu da deyim ki, panel cihazlarında adınızın görsənməyini istəyirsinizsə ödənişli bir şəkildə eləyə bilərik. Və buradakı dükkanı bir izləyicimizin əgər yorumuna 100 bəyəni gəlsə, bu dükkanın adını həmin o izləyiciyə şamil edərək bura yazacağım və buradan da xəritəmizi sizə bu şəkildə izahlı göstərirəm. Baxın, necədir? Sizcə bəyənirsinizmi? Xoşunuza gedirmi? Pano cihazı da bu şəkildə görsənəcək. Yəni ödənişli olan izləyicilərimizin adları bax bu panolara yazılacaq. Videomuzu bəyənin, paylaşın. Yaxın bir zamanda sizlər üçün bu xəritəni əsər kodunu da paylaşacağım.